Hər vaxtınız xeyir olsun. Kanal 13-ün efirində xəbərlər izləyirsiniz. Ölkədə və dünyada baş verən ən son olaylardan anında xəbər tutmaq istəyirsinizsə, kanalımıza abunə olmağı və videoların daha çox insana çatması üçün bəyənib paylaşmağı unutmayın. Müdafiə Nazirliyi xəbər verir ki, Ermənistan Silahlı Qüvvələrinin bölmələri iyulun 12-si saat 22:45-dən itibarən İyulun 13-ü saat 00:40-dək iri çaplı silahlardan da istifadə etməklə Naxçıvan Muxtar Respublikasının Şahbuz və Culfa rayonları istiqamətində müdafiə olunan mövqeylərimizi atəşə tutub. Düşmənin atəş rejimini pozması zamanı əsasən iz buraxan və yandırıcı mərmilərdən istifadə etməsi ara boşluğunda olan 5 hektara qədər ərazinin yanması ilə nəticələnib. Düşmən cavab atəşi ilə susdurulub. Ermənistanla sərhəddə Tovuz istiqamətində Ermənistan və Azərbaycan silahlı qüvvələri arasında artilleriya qurğuları yenidən işə düşüb, tərəflər bir-birinə qarşılıqlı zərbələr endirirlər. Bu barədə Müdafiə Nazirliyinin mətbuat xidmətinin rəhbəri polkovnik Vaqif Dərgahlı məlumat verib. Dərgahlı həmçinin bildirib ki, düşmən Azərbaycan ordusunun mövqeylərinə də atəş açır. Yaşayış məntəqələri atəşə məruz qalmayıb. Bugün iyulun 13-də Azərbaycan Respublikasının Prezidenti İlham Əliyevin sədirliyi ilə Təhlükəsizlik Şurasının iclası keçirilib. İclasda çıxış edən Prezident İlham Əliyev dünən Ermənistanın Azərbaycan-Ermənistan dövlət sərhəddinin Tovuz istiqamətində növbəti hərbi təxribatı törətməsindən bəhs edib. Dövlət başçısı bildirib ki, birinci dəfə deyil ki, dövlət sərhəddində Ermənistan tərəfindən hərbi təxribatlar törədilir. Stat, son bir neçə ay ərzində bu hərbi təxribatlar nəticəsində bizim hərbiçilərimiz eyni zamanda mülki şəxslər həlak olublar. Dünən gün orta saatlarında bunların növbəti təxribatı nəticəsində bir neçə hərbiçimiz həlak olub. Qəflətən bizim hərbi postumuz artilleriya atəşinə tutulub və bu çirkin əməllər nəticəsində hərbiçilərimiz həlak olub və yaralanıb. Allah şəhidlərimizə rəhmət eləsin, yaralı hərbiçilərə də Allahdan şəfa diləyirəm. Deyə bilərəm ki, Ermənistanın növbəti təxribatının qarşısı qətiyyətlə alınıb, adekvat cavab verilib, hərbiçilərimizin qisası alınıb. Statın sonu. Beynəlxalq təşkilatlara müvafiq müraciətlər edildiyini bildirən Prezident İlham Əliyev, operativ vəziyyət imkan verən kimi Azərbaycanda fəaliyyət göstərən xarici ölkələrin hərbi nümayəndələrini həmin əraziyə dəvət edəcəklərini də qeyd edib. Stat. Onlar öz gözləri ilə vəziyyəti görsünlər. Görsünlər ki, bu hərbi təxribatı kim törədib. Bu hərbi təxribat nəticəsində nələr baş verir və kim vəziyyətin gərginləşməsinə cavab tehdid daşıyır. Bizim işimiz haqq işidir və Azərbaycan öz prinsipial mövqeyindən bir addım belə olsun geri atmayacaq. Statın sonu. Həlak olan hərbçilərimizin qisası alındı və onların qanı yerdə qalmayıb və qalmayacaq. Avropa İttifaqının Cənubi Qafqaz üzrə xüsusi nümayəndəsi Toyvoklar Azərbaycan-Ermənistan sərhədində baş verən insidentlə bağlı narahatlığını bildirib. Belə ki, bu sözləri o özünün Twitter səhifəsində yazıb. Stat, Ermənistan-Azərbaycan sərhədindəki atışmaya görə çox narahatam. Hər iki tərəf təmkinlilik göstərməli, birbaşa və ATƏT-in Minsk qrupunun həmsədirlərinin vasitəsilə bütün rabitə kanallarından istifadə etməlidirlər. Statın sonu. Milli Məclisin deputatı Sabir Rüstəmxanlı açıqlaması zamanı Kürün suyunun azalması və şorlaşması səbəbindən rayonda nəinki 80 min nəfər insanın, həmçinin heyvanların və əkin sahələrinin susuz qalması barədə danışıb. Millət vəkili vəziyyət barədə ilk günlə Milli Məclisdə danışdığını, əlaqədar təşkilatlar və nazirliklər üçün həyəcan təbili çaldığını bildirib. Sabir Rüstəmxanlı vurğulayıb ki, bu problemin köklü həlli vaxt istəyir. Stat. Ancaq indiki vəziyyətdə başımızın üstünü qəfildən almış pandemiya şəraitində həm rayon rəhbərliyi, həm əlaqədar təşkilatlar, həm də bir millət vəkili olaraq mən əlimizdən gələni edirik ki, cəmaatın içməli suya olan ehtiyacı minimum şəkildə olsa da ödənilsin. Amma Neftçala cəmaatının eyni zamanda pambıqçıların vəziyyətinin ağırlığını diqqətdən kənarda saxlamaq olmaz. Əkin sahələrini xilas etmək üçün təcili tədbirlər görülməlidir. Statın sonu.
Azərbaycanın Türkiyədəki keçmiş səfiri, Xarici İşlər Nazirliyinin Konsulluq İdarəsinin rəisi Faiq Bağrov barəsində seçilmiş həbs qəti imkan tədbirindən apellyasiya şikayəti verib. Belə ki, şikayət onun vəkili vasitəsilə məhkəməyə daxil olub. Şikayətə yaxın günlərdə isə Bakı Apellyasiya Məhkəməsində baxılacaq. Qeyd edək ki, Səbail rayon məhkəməsində Dövlət Təhlükəsizlik Xidmətinin təqdimatı əsasında Faiq Bağrov barəsində 4 aylıq həbs qəti imkan tədbiri seçilib. Xatırladaq ki, rəsmi məlumata əsasən Dövlət Təhlükəsizlik Xidməti tərəfindən Azərbaycan Respublikası Xarici İşlər Nazirliyinin vəzifəli şəxslərinin öz səlahiyyətlərindən qəsdən qulluq mənafeyinə zidd olaraq istifadə edib, dövlətin qanunla qorunan mənafelərinə mühüm zərər vuran çoxsaylı əməllərə yol vermələri ilə bağlı istintaq əməliyyat tədbirləri həyata keçirilmişdi. Bugün Gürcüstandan təxliyə edilən 200 Azərbaycan vətəndaşı Tbilisi'dən yola salınıb. Belə ki, təxliyə edilən vətəndaşlar paytaxt Tbilisi'dən 4 xüsusi avtobusla Sınıq Körpü Sərhəd Keçid məntəqəsinə yola salınıb və onlar Azərbaycanın Gürcüstandakı səfirliyinin əməkdaşları müşahidə ediblər. Qeyd edək ki, təxliyə ediləcək vətəndaşlar iyulun 11-də Tbilisi'dəki klinikaların birində COVID-19 testindən keçirilib və onların test nəticələri negativ çıxıb. Təxliyə edilənlərin Azərbaycanda karantin alınmayacağı və onlara qeydiyyatda olduqları bölgələrə getmələri üçün bir günlük sərbəst hərəkət icazəsi veriləcəyi bildirilib. Sağ olun, daim yenilənən kanalımızı izləməyi unutmayın.